Ermənistanda kilsənin siyasətə müdaxilə cəhdləri bu həftədə davam etdi. Mövcud hökumət isə artıq əks hücuma hazırlaşır. Xatirinizdədirsə, bir müddət öncə Ermənistan parlamentinin sədri Alen Simonyan bildirmişdi ki, kilsənin vergiyə cəlb olunmasının vaxtı çatıb. Sözdə hədə qorxu yoxsa atılacaq addımın anonsudur. Bunu bilmək çətindir, ancaq görünən odur ki, hökumət müxalifətin donunu geyinən kilsənin maliyyə çarxına çomaq soxmağa hazırlaşır. Kilsənin nəzarətində olan torpaqların da geriyə alınması ilə bağlı bir sıra məqamlar yer alıb. Yəni, çünki faktiki olaraq kilsə həm də biznes fəaliyyəti ilə məşğuldur. Yəni, biz burada bir neçə həm konstitusion normaları, həm hüquqi normaların pozulmasının şahidi oluruq. Bir tərəfdən kilsə bizneslə məşğuldur, digər tərəfdən kilsə bütün siyasi proseslərdə iştirak edib. Hal-hazırda da 2-ci Qaragin'in bilavasitə dəstəyi və xeyr duası ilə Baqrat, arxiyepiskop Baqratın yəni siyasi proseslərdə iştirak etməsi və hətta baş nazir postuna iddia etməsi və nəticə etibarilə kilsənin siyasətin içində olduğunu sübuta yetirir. Və bu aspektdən də təbii ki, Paşinyan bu qəbildən olan addımları normal qəbul edilməlidir. Hələ onunla Qaragin arasında olan söhbətdən gətirilən bir nümunə var. Yəni, açıq şəkildə deyib ki, kilsə güclənəndə dövlət zəifləyir. Paşinyan istəyir ki, kilsə də bütün öz maliyyə ticari əməliyyatları ümumi qaydada həyata keçirsin. Və öncədən lap vəd edir ki, bütün toplanan o kilsənin əməliyyatlarından vergilər sonralar kilsəyə qaydayır. Onu soruşula bilər ki, niyə lazımdır bu? Onun lazımdır ki, nəzarəti həyata keçirmək üçün. Yəni, bu vaxta kimi kilsə nə istəyirdi gətirirdi, nə istəyirdi satırdı, o pulları necə istəyirdilər dağıdırdılar həmin o katolikos onun ətrafı. Və Paşinyan deyir ki, biz sizin maliyyə əməliyyatlarımıza dövlət tərəfindən nəzarəti həyata keçirəcək. Təbii bu, kilsədə rüşvətxorlar ki toplanıb, onları narahat edir. Yəni, nə yox deyə bilərlər? Bəli, hər şey şəffaf olmalıdır. O cümlədən kilsənin də əməliyyat fırıldaqları. Bugün kilsənin vergiyə cəlb olunmaması müxtəlif siyasi problemlərə yol açır. Müxtəlif şəxslər siyasi hakimiyyətə iddia edirlər, insanları itaətsizlik nümayişlərinə, müxtəlif avtoyürüşlərə, Ermənistanın müxtəlif coğrafiyalarında mitinglərə səsləyirlər. Bu, siyasi hakimiyyət üçün çox böyük təhdidlər formalaşdırmasa da, ictimai-siyasi həyatı iflic eləyir, əngəllər yaradır. Revanşizm ilə bağlı müxtəlif qrupları ətrafına topluyur, eyni zamanda burada həm də dindar kəsimdən istifadə olunur, onların heysiyyatı ilə oynayırlar. Siyasi hakimiyyət də onların vergiyə cəlb olunması fikrini bir müddət öncə də irəli sürmüşdü. Artıq onun praktiki müstəvisiyə keçməsinin biz şahidi oluruq və mənə elə gəlir ki, müəyyən qədər kilsənin vergiyə cəlb olunması hadisəsi baş verərsə, kilsə ilə dövlət idarəçilik aparatı arasında bu qopma baş verəcəkdir və kilsə eləcə də İkinci Qaragin siyasi hakimiyyət ilə bağlı təlimatlarla, narrativlərlə çıxış edə bilməyəcək. Təbii ki, kilsənin maliyyəsi yalnız dövlətdən asılı deyil. Burada diaspora da əsas rol oynayır. Erməni kilsəsi diasporaya ümid bağlaya bilərmi? Əgər kilsə ilə diaspora arasında hakimiyyəti devirmək istiqamətində ortaq fikir varsa, müəyyən formada burada kilsədə olan çatışmazlıqları diaspora doldura bilər. Bunun üçün maddi imkanları var. Amma bu nə qədər uğurlu olacaqdır? Və Baqrat Qalstanyanın həyata keçirdiyi bu nümayişlər hansı formaya və məzmuna dönüşəcəkdir? Bunu qarşıdakı dövrdə biz baxa bilərik. Amma istənilən halda burada Ermənistan ərazisində bir geopolitik savaşın getdiyini görə bilərik. Paradoksal olan budur ki, erməni lobbisinin əsas gücü qərb dövlətlərində birləşib. Fransa, Amerika Birləşmiş Ştatları. Və onlar bugün əks qütbdə yer alan bir hərəkatı dəstəkləyirlər. Bu, müəyyən təzadlar formalaşır və bununla da bağlı uzun müddətdir ki, artıq fikirlər söylənilirdi.
Eçmiyazin kilisəsindən, Qaracindən danışırıqsa, biz Kilikiyanı da yaddan çıxartmalı deyirik. Qərb dairələri, Qərb diasporu daha çox Kilikiya kilisəsi ilə bağlıdırlar. Nəinki Erməni Apostol kilisəsi ilə. Yəni, dik şəraitdə Eçmiyazin ilə bağlı olan qüvvələr daha çox deməli, Rusiya ərazisində yaşayan və ya postsovet məkanında yaşayan insanlardır. Amma Qərb dairələri, o şəxslər ki, vaxtilə Türkiyədən, indiki Türkiyədən miqrasiya edərək müxtəlif ölkələrə gediblər və erməni diasporunun əsaslarını da onlar təşkil edirlər. Yəni, Sovet İttifaqının nəzdindəki formalaşdırdığı, o Ermənistan adlı Azərbaycan torpaqlarında formalaşdırdığı dövlətdən köçənlər çox böyük azlıq təşkil edir. Qərb diasporunun nümayəndələrinin əhəmiyyətli hissəsi Kilikiya kilisəsi ilə bağlıdır. Baxımından da mən Baqrata məhz qərb istiqamətindəki diaspor nümayəndələrindən çox da ciddi dəstəyin veriləcəyini gözləmirəm. Erməni kilisəsi təkcə Ermənistan ərazisində deyil. Yəni, Ermənistan hökuməti, Amerikada erməni kilisələri var, erməni icması var. Orada maliyyə bütün o indi fəaliyyəti Amerikanın qanunları ilə nizamlanır. Yəni, burada o tələb etmək. Ancaq oradan, salım, Ermənistana daxil olmalar, bəli, Ermənistan dövlətinin nəzarətinə keçmədi. Budur, sonra indi. Oradan bir çox hallarda axı pul gəlmir. Salım, şam göndərilir, bilmirəm, hansısa bir hədiyələr adı ilə, bahalı bir avtomobil göndərilir, yoxsa nəsə. Bunlar hamısı dövlət nəzarətinə keçərək, bəli, əvvəllər o maşın gəlirdi, tam bahalı, yarım milyon qiyməti olan. Onun nə vergisi var idi, nə bir şey, indi deyir, xeyr, zəhmət çəkinən bütün o vergiləri də ödəginə. Bu həftəlik bu qədər, gəlin həftə yenidən görüşənə qədər, hələlik. Eşq olsun Azərbaycan xalqına, Qarabağ, Azərbaycan.